Salam dostlar, Qənimətlər Parkındayıq. İki bilet, iki nəfər. Verin, teşekkürler. Biletimizi aldık ve üzü Qənimətlər Parkına. Buyurun. Teşekkürler. Bilmiyorum, aranızda Qənimətlər Parkında olan olub yoxsa yox, olmamışsınızsa gəlin bərabər gəzək. Qənimətlər Parkımız. Haradan başlayaq? Gəl, hamı başlayır, soldan biz başlayaq sağdan. Axşam gələcək. Əli dostlar, bax Qənimətlər Parkına daxil oral olmaz, böyük bir meydança, bayrağımız, Qarabağ. Ya Azərbaycandır yazısı və arxasında olan erməni avtomobillərinin nömrələri. Qarabağ Azərbaycandır deyirik və Qənimətlər Parkını gəzirik. 44 günlük müharibədən 44 günlük müharibədə əskərlərimizin, hərbiçilərimizin göstərdiyi şücayət və həmin o şücayətin də bariz nümunəsidir ki, artıq Qənimətlər Parkı bu dəqiqə istifadəyə verilib. Giriş 2 manatdır cəmi. Harada yerləşir? Ərazi üzrə bilirik, amma bir daha nəzərinizə çatdırım ki, düz dəniz kənarı bulvarda. Nəzərinizə çatdırım ki, burada hazırlanan, bax, gördüyünüz bu heykəllər Rəşidə aiddir. Qazilərimiz də təşrif buyurur. Qazilər və şəhid ailələri üçün bura daxil olmaq tam təmənnasız, pulsuzdur. Əslində birinci açılış günü gəlmək istəyirdim, amma həmin ərəfələrdə qismət olmadı. Bugün neymiş qismət? Paşinyan qeyd elədiyi kimi, onun tankları Bakının düz mərkəzinə qədər gəlib. Amma mənfur ermənilər tərəfindən yox, öz cəsur igid hərbiçilərimiz tərəfindən gətirdirilib. Çox gözəl bir ideya idi Qənimətlər Parkını hazırlamaq və hətta dostlar qeyd edim ki, Azərbaycan bundan sonra inşallah pandemiyadan sonra təşrif buyuran bütün xarici vətəndaşlarımızı bura gətirib Qənimətlər Parkında şəkillərini çəkdirmək və bunu ictimaiyyətə, hər kəsə, bütün dünyaya bəyan etmək lazımdır. Səsim yaxşı gəlirmi dostlar? Məni yaxşı eşidirsiniz inşallah. Allah bütün qazilərimizə bəli şəfa versin. Şəhidlərimizə Allahdan rəhmət diləyirik. Parkın ərazisi genişdir, böyükdür. Və ərazidə gətirilən bütün qənimətlərlə şəkil çəkdirməyə, yaxınlaşmağa, üzərində əyləşməyə icazə verilir. Heç bir məhdudiyyətlər yoxdur. Rahatlıqla şəkil çəkdirə bilərsiniz. Laloçka, canlı yayımdasan? Bəli. Bəlkə şəkilləri çəkim sənin? Baxa yox. Qənimətlər Parkının səbəbi nədir ki, pullu ediblər? Aha. Pul məqsəd nədir? Yəni, bilirsiniz ki, Qənimətlər Parkına verilən 2 manat yaşat fonduna keçirilir. Yaşat fondunun isə mahiyyəti qazi və şəhid ailələrimizə yardımdır, köməklik göstərir. Yəni, məncə 2 manat elə bir böyük bir məbləğ deyil bizim üçün. Amma təsəvvür edin, gündə yüzlərlə insan gəlir və hər bir 2 manat pul ödəməklə biz artıq yaşat fonduna da öz xeyrimizi vermiş oluruq. Məncə çox gözəldir, qiymət də əladır. Yəni, 2 manat elə bir böyük məbləğ deyil. Nano qənimətlər, bəli.
dəqiq yaşat, bəli, bəli, dəqiq yaşat fonduna keçir və məncə 6 yaşdan yuxarı uşaqlar ödənişlidir, 6 yaşa qədər uşaqlar ödənişsizdir, şəhid və qazi ailələri ödənişsizdir. Qeyd elədiyim kimi, baxın, görürsünüz, qənimətlərin üzərinə çıxmaq, şəkil çəkdirmək, hər bir vətəndaş icazə verilir, məhdudiyyətlər yoxdur, buna görə çox sevindim ki, gənclərimiz də, uşaqlarımız da, yeniyetmələrimiz də qoy bizim iqid əsgərlərimizin şücaətini görsün və görürsünüz ki, bəli. Gedək baxaq, bir-bir gezək, hə. Bax, görürsünüz, bu ərazidir, bir-birini gezəcəyik. Ərazidə, bu nərədə, Fərhad? Fərhad yadındadır, Dubai'dəki bizim İraqlı dostumuz. Aha. Hello, Fərhad, how are you? Bura Azərbaycandır, Bakı. Sən Azəricə yaxşı da bilməsən, mən yavaş-yavaş danışıram ki, sən məni eşidəsən. 44 günlük müharibəmiz olmuşdu bizim sentyabrdan oktyabr ayına, noyabra qədər və həmin müharibədə ermənilərlə, mən sənə bu haqda məlumat vermişdim, mənfur düşmənlərimiz üzərində biz qələbə çalmışdıq və həmin o qələbənin nişanəsidir ki, hal-hazırda gətirdiyimiz bütün qənimətlər Bakıda, Bakının mərkəzində əks olunub. Daha sonra video hall var burada dostlar. Video hola gəlib əyləşə bilərsiniz. Əyləşərək də Azərbaycan xalqı nə qədər Ali Baş Komandanın çıxışlarını izləmək, dinləyə bilərsiniz. Dostlar, yazdıqlarınızı işıq çürüzmə deyənə yaxşı görə bilmirəm. Təngi nəfəs olmuşsan arada. Yox, təngi nəfəs deyil, hani dostlar. Maskanı tax. İndicə, yox, maska üzümdədir. Gedək. Gəl burada girək. Bu nədir? Yox. Bura nədir? Oranginadır. Ha, tuvalet. Üzr istəyirəm. Tuvalet elə kreativ düzəldiblər ki, dostlar. Baxın. Yəni, həqiqətən elə bir kreativ. Mən bilmədim ki, bura tuvaletdir. Keçək, baxaq. Baxın, Qənimətlər Parkın ərazisi. Biz hal-hazırda, bax, buradan daxil olmuşuq. Bax, bu istiqamətlə biz daxil olduq. Bu ərazi üzrə gəlmişiz sona qədər. Bax, hal-hazırda biz buradayıq. İndi bura daxil olacaq biz. Və gördüyünüz kimi, ərazi, parkın ərazisi hələ böyükdür. Tam parkı bizimlə bərabər gezə bilərsiniz. Bura haradadır? Qeyd edelim ki, Bakı şəhərinin düz mərkəzində Bulvar Otel. Bax, həmin ərazidə Bulvar Oteldir. Daha sonra dəniz kənarı bizim bulvarımız və onunla üzbəyüz Qənimətlər Parkı. Megafon binasını tanıyırsınız. Salam Firxan, doğrudan da o park pulludur. Bəli, cəmi 2 manatdır. 2 manat və ödədiyiniz 2 manat yaşat fonduna keçirilir. Yaşat fondunda da bildiyiniz kimi şəhid və qazi ailələrinə maddi, mədəni və sosial rifahların yaxşılaşdırılması üçündür. Bura bilmirəm nədir dostlar. Gəlin bərabər daxil olaq. Bir saniyə planı çevirirəm. Baxın, gördünüz belə bir çadırdır. Görək bu çadırda nə var? Belə bir bağlı çadırdır. Görün, bu da yəqin ki, ehtimalla həm istirahat üçün o əyləşib istirahat etmək olar və eyni zamanda hərbiçilərimizin müharibə dönəmində onlar üçün qurulan çadırların nümunəsidir ki, nişanəsidir, göstərilir. Daha sonra davam edirik. Bəlkə belə də fırlanaq. Bax, oralar qalıb. Yaxşı. Aa, gəl bura, niyə kaski, kaski, gedir lala, kaskalar. O baş kaskalara görə çox söz-söhbətlər oldu. Amma şəxsən mən düşünürəm ki, bəli, o mənfur düşmənlərimizin papaqçıqları. O haqda birazdan danışacağım. Bak, görsünüz, insanlar əyləşiblər, istirahat edirlər. Və hərbi qənimətləri gözləri ilə görür, toxunur. Baxın, uşaqlarımızın da bunları görməyi çox gözəldir. Mən şəxsən evlatlarımı təsir olsun ki, gətirə bilməmişəm. Amma söz mütləq gətirəcəm. Şərəfsizlərin heykəlini göstərəcəm indi. İndi gediriyorum. Ərazi üzrə.
gəzirik. Dostlar, canlı yayımızı sosial medyanızda olan dostlarınıza da indi göndərin. İsti-isti ki, bizim Qənimətlər Parkımızı görməyənlər də görsünlər. Baxın. Bir daha vurğulayım bizim canlı yayımı qoşulanlara. Nəzərə çatdırım ki, yaxınlaşıb. Həm bu hərbi sursatlara yaxından baxa bilərsiniz. Həm eyni zamanda onlarla şəkil çəkdirə bilərsiniz. Məncə çəkdirməyə dəyər. Çəkdirin. Paylaşın sosial medyalarınızda. Qomyanfur düşmənlərimiz, ermənilərimiz görsün ki, onların bizə qarşı istifadə elədiyi hərbi sursatlar hal-hazırda Bakıda, Bakının mərkəzində yerləşdirilib və biz onlardan özümüz istifadə edirik. Giriş pulludur, bəli. Altı bazar indi öyrənərik. Giriş həmbə bazar gündə çalışır, yoxsa yox. Səhər saat 10-dan axşam saat 6-ya qədər fəaliyyət göstərir. Ali Baş Komandanımızın keçdiyi bu ərazi. Park şəhərdə bazar günləri də fəaliyyət göstərir, yoxsa yox? Altı bazar fəaliyyət göstərir, bəli. Lakin birinci gün, bilmirəm onlar, üçün sağlar. Ha, birinci gün ola bilsin çalışmasın. Şəhərdə bazar yenə də saat 10-dan 6-ya qədər. Ondan 6-ya qədər fəaliyyətdədir. Ödəniş 2 manatdır dostlar, 2-cə manat. Mənfi düşmənlərimizin... Ok. Mən də bu, mərəkəm. Hələ parkın ərazisində iki level kaskalar, hə? Parkın ərazisində, bax, böyük bir, burada boşluq var. Yəqin ki, nə eləsə tamamlanması nəzər tutulur. Çünki bu qədər boşluq ehtimalla qalmayacaq. Hələ ki, boşluqdur, amma orada nələr olacaq, bilmirik. İndi görək, bir nümayəndə olsa mütləq öyrənərik. Amma baxın, vətəndaşlar rahatlıqla, könül rahatlığı ilə gəlib, buralarda gezə bilirlər. Nə deyirdi, hə? Deyirdi, məni çəkməyin, kameranı fırladım, mən düşməyim. Bax, bu da gördüyünüz o akıplar. Taşın yanı dolduracaq. Gözəldim, inşallah. Gəlin, sizə göstərim. Burada insanlar çox izdihamdır, amma pandemiya qaydalarına nəzər yetirsək, biraz gözləməli olacaq ki, göstərək. Bu, mənfur düşmənlərimizin hərbi qərargahının və okuplarının bir nümunəsidir. Lala, gəl buradan keçir, oradan qalxaq, orada yol var. Yetimçi edin, bax! Özü ki, əsəbləşmişəm deyə, kül başıma deməkdən, deyirəm kül olmaq. Kötü mü yadaq freskos imajı da cüngi normalini buxarşı? Buraya deyəm, nərdəma. Bəlkə sənə yaxın, fotoğu çəkim oyna. Aza kimdir ki, mən onu fotoğu çəkdirəm? Lale deyir, gör kimdir ki, o heç kimdir dedi, amma məncə çəkiləcəyəmək olardı. Allah Allah. Görsünüz, bu heykəl, dostlar, qeyd elədiyim kimi Rəşid tərəfindən hazırlanıb.
Eyni zamanda Rəşid də qeyd elədiyi kimi sosial mediada bir çox mənfur düşmənlərin, hansısa bir sırf mənfur düşmənin siması deyil, sadəcə olaraq bir çox ermənilərin simalarını görüb və onların üzərində onunla bağlı bir portretlər yaradıb. Orada izham olduğuna görə orada daxil ola bilmirik. Döyüş sahəsinə nəzarət düşün, müşahidə kamerası. Gəl, bax, bu şey. Bax, gördüyünüz mənfur düşmənlərin hərbi sus, eyni zamanda onların ayağından olan ayaqqabılar, daha sonra gətirmək üçün xəstələri. Yəni, bir növ onun anotasiyası yaradılıb. Ermənilərin sərhədlərinə girmişik. Ay, sizə qurban. Ermənilərin bir sərhədlərinə girmişik. Şirin parı. Lala, gəl fotoğrafı çəkin burada. Canlı yayındasan? Mənim o bir telefonu ver. Saniyə. Lalka, bir də mən burada şəkilimi çək, zəhmət deyilsə, dostlar üzürlü sayın. Böyle portrette. Aa, давай, там стой быстро. Пока никого нет. Давай. Bir saniye dostlar. Не так, да, не так. Bu keçsinler, böyle. Üzülü sayın. Kaçaktan bura net edildi. Bu boyda yani. Təşəkkür edirəm. Yaxşı olar. Maskamızı taxaq dostlar. Və Lala, Lala, gəl bura. İçəri. Gidə görə bu hara aparır bizi bu tunel. Gəl, qaçma. Uf, başım dəydi. Başım. Dostlar, başım dəydi. Oy, saniyə. Aha.
yayım göstərir mi? Donmayıb? İnşallah ki. Yox, göstərir. Biz hara gəlmişik? Qənimətlər parkına. Bəlkə buradan çıxaq. Onu hiç görmedim. Hadi oradan ha. O güzel. Bakın. Bakın. Ne güzel görünüyor. Ne güzel bayrağımız var. Hava yakışıyor da buydu. Gel çıkalım. Çünkü burada növbədir. Anlayırıq, vətəndaşlar hər biri gəlmək istəyir, hər biri Qənimətlər Parkında olmaq istəyir və buranın möhtəşəmliyini görmək istəyir. Eyni zamanda qeyd edirək ki, mənfur düşmənlərin 44 günlük müharibə dönəmində istifadə etdiyi hərbi sursatları burada nümayiş olunur və biz gələrək onları öz gözlərimizlə görək, şəkil çəkdirək, daha sonra paylaşa da bilərik ki, qoy bizi sosial mediyalarda izləyən mənfurlar görsünlər ki, onların hərbi sursatları Paşinyan qeyd elədiyi kimi, bəli, Bakı şəhərinə gəlib, Bakı şəhərinin mərkəzinə gəlib. Deyirlər ki, təkərlər nəyə görə lazım idi? Düzdür, sırf buna görə lazım deyildi, amma yenə də. Baxın, bir dənə də üstdən çəkəcəm. Baxın. Onlar bu cür yeraltı Qarabağda yerin altında özlərinə hərbi istehkamlar qurmuşdular və bu istehkamlardan gizlənirdilər. Sıçovul kimi gizlənirdilər. Canlı yayımızı dostlar, göndərin hal-hazır sosial medyanızda olan izləyicilərimizə. Kim ki bura gələ bilmir, ən azından canlı yayımı buradan izləsin. Qeyd elədiyim kimi, gördüyünüz bax bu hərbi texnikaya yaxınlaşıb, şəkil çəkdirməyə bağlı heç bir problem yoxdur. Yaxınlaşa bilərsiniz. Şəkil çəkdirə bilərsiniz. Heç kimsə bir etirazını bildirməyəcək. Çünki hər birimiz Hərbi Qənimətlər Parkında olan bu mənfur düşmənlərin silah sursatlarını görmək istəyir. Baxın, bax, bu ərazi isə minalanmış ərazidir. İndi əlbəttə onun instrukasi yaradılıb. Bir daha qeyd edelim ki, Hərbi Qənimətlər Parkına daxil olmaq 2 manatdır. Hərbi Qənimətlər Parkına ödədiyiniz 2 manat yaşat fondunun hesabına keçirilir. Hesabına keçirilərək də qazi və şəhid ailələrinin maddi sosial rifahlarının yaxşılaşdırılması üçün istifadə olunur. Bu isə lövhə nədir? Bu lövhə gördüyünüz kimi, Vətən müharibəsinin, 2-ci Qarabağ müharibəsinin şanlı yolu əks olunur bu lövhədə. Sentyabrın 21-dən Ağdaramura istiqamətində gerçi başlanılan mübarizə. 3 oktyabr Tərtər. 4 oktyabr Cəbrayıl. 5 oktyabr Cəbrayıl rayonunu, yenidir Cəbrayıl yeni istiqaməti. 4 oktyabr, 9 oktyabr üzr istəyirəm, Hadrut. Xocavənd, 11 oktyabr, 14 oktyabr, artıq Füzuli, 15 oktyabr Xocavənd rayonunun bəzi bir çox rayon və bölgələri, qəskəndləri, 16 oktyabr yenə də Xocavənd və ardıcılıqla bu istiqamət üzrə bir-bir gedərək şanlı 44 günlük mübarizəmizin yolunu əks etdirən şanlı lövhə və 10 noyabr
zəfər günümüz. Qarabağ Azərbaycandır deyərək dəmir yumruğunu Ali Baş komandan mənfur düşmənlərin düz başlarına vurdu. Bizim zəfər yolumuzu bütün dünya, bütün ictimaiyyət bilməlidir. Çünki bu zəfər yolu üzərində, uğrunda canından, qanından keçmiş neçə igidimiz oldu. Qazilərimiz var. Allahdan onlara can sağlığı arzulayırıq. Şəhidlərimizə Allahdan rəhmət diləyirik. Ailə üzvlərinin hər birinə səbir arzulayırıq ki, bu şərəfli yolu onların sayəsində biz udmuş olduq. Qarabağ Azərbaycandır isə siz bilirsiniz artıq bu kəlməni və eyni zamanda bu lövhəni tanıyırsınız. Mənfur düşmənlərimiz bu cür bir lövhəni müharibə dönəmində, müharibə gedən vaxtı hərbiçilərimiz işğaldan azad etdiyimiz ərazilərdə Azərbaycana məxsus olan avtomobil nömrələrini tapmışdılar və onlar bu cür bir divar hörmüşdülər bizim nömrələrdən. Və onun əksinə cavab olaraq biz eyni divarı məhz mənfur düşmənlərimizin avtomobillərinin, hərbi texnisi uşaqlarının nömrələri ilə Qarabağ Azərbaycandır deyərək, Qarabağ Azərbaycandır və Nida kəlməsi olaraq biz də bu cür bir divar saldıq. Və bu onun bariz nümunəsidir ki, Qarabağın, Azərbaycanın şanlı ordusu və şanlı ordusu da bizə bu qələbə hissini yaşatdı. Daha sonra, bu bizim yəni ki, xüsusi təyinatlarımızın, gedək çəkək bəli, gizli maskallar və mənfur düşmənlərimizin qorxularına çevrilmiş, onların da özlərinin də qeyd elədiyi kimi qorxu mələkləri. Çünki Fransa əsilli bir jurnalist və eyni zamanda mənfur düşmənlərimizdən olan erməni əskəri qeyd eləmişdi ki, jurnalistlərə müsahibə verən zaman ki, Azərbaycanın hərbi əməkdaşları elə sakitcə gəlirlər ki, hətta kartofları da, çipsiləri yerə tökürlər ki, bəlkə onların gələn zaman ayaqlarının səsini hiss eləsinlər. Amma deyirlər ki, onlar ölüm mələyi kimi elə gəlib, elə gedirdilər ki, mənfur düşmənlərimiz onu nə sezirdi, nə də hiss edirdi. Bax, həmin o igidlər bunlardır. Qara, üzü bağlı maskallar. Həmin o igidlər ki, biz onların simasını tanımayacaq, bilməyəcək. Onlar tarixə elə bu cürdə həkk olunacaq gizli qəhrəmanlarımız. Həmin bu gizli qəhrəmanlarımız 052 deyə tanıdığımız yarasalar. Xüsusi təyinatlılar. İgidlər. Allah sizi, canınızı saxlasın və Allah sizi dünyaya gətirən analara can sağlığı versin. Hər birimiz o analara borcluyuq, çünki o analar sizin kimi igidlər dünyaya gətirib. Mənfur düşmənlərin gözün oduna alan igidlər. Allaha ismarladım, can, uç döyüş xidmət elə vətənə. Halal olmaz, sən başa isən düşmən. Bura haradır? Bura məlumatı olmayanlar nəzərinə çatdırım ki, şəhərin mərkəzidir. Düz Bakı bulvarı ilə üzbəyüz olan Qənimətlər Parkı. Bulvarın sonudur desəm daha da düzgün olar. Bulvar otelin yaxınlığında. Yeni bulvar ərazisi. Giriş 2 manatdır, 2-ci manat ödəyərək siz bura daxil ola bilərsiniz. Ödədiyiniz pul yaşat fonduna keçirilir və hərbiçilərimiz, şəhidlərimizin, qazilərimizin sosial rifahlarını yaxşılaşdırmaq üçün yaşat fondunda onları köçürdüyünüz bax, bu puldan istifadə edərək yararlanır. Bir çoxlarına bu hərbi sursatlar, hərbi avtomobillər tanışdı. Çünki biz torpaqlarımızı işğaldan azad etdikcə bəzilərini əskərlərimiz çəkib öz sosial media səhifələrində paylaşırdılar. Özə ümumiyyət sosial media səhifələrində paylaşırdılar və bu ictimaiyyətləşirdi. O tərəfə qədər getməyin. Qayıdaq. Avtomobillər də eyni hərbi. Görün, bu yanda da belə bir şey daha yoxdur. Əsas oydu maraqlı. O tərəf daha maraqlı idi, hə. Belə. Bu da bizim
hərbi qənimətlər parkı. Bugün buranı gəzdik. Lalə xanımla bərabər. Mütləq gəlin. Təəssüratlarını bölüş görək. Tariximizdir. Tariximizə bilməliyik qaydalarımızı, qanunlarımızı. Yəni, biz qalib gəldik. Bu çox qurur vericidir. Azərbaycan bayrağı dalğalanır. Necə gözəldir. Bayrağımız qurur mənbəyimizdir. Dövlətimizi, xalqımızı sevək, bir-birimizə hörmət edək. Hər zaman qalib. Bu ifadəni 44 günlük müharibə dönəmində deməmişik. Sizə izdihamı göstərmək istəyirəm. Baxın, görürsünüz, şəhəri daxil olmaq üçün, amma sağ olsun, hər şey növbə olaraq hazırlanıb. Düzdür, burada biraz pandemiya qaydalarına riayət etmirlər, amma vətəndaşların deyirlər. Özləri qeyd edir, sadəcə o vətəndaşlar çoxdur, mən çox gözəl anlayıram. Hər kəs içəri daxil olmaq istəyir, bu hissləri burada yaşamaq istəyir. Giriş 6 yaşa qədər uşaqlar üçün pulsuzdur, dostlar. 6 yaşdan yuxarı hər kəs üçün 2 manatdır, 2 azayın öv pulu ödəyirsiniz. İş qrafiki həftə içi 7 gün çalışır, səhər saat 10-dan 6-ya qədər gəlib Hərbi Qənimətlər Parkında siz də ziyarət edə bilərsiniz. Şəxsən mən böyük məmətlə evlatlarımı gətirəcəm, çünki çox istəyirəm ki, evlatlarım bu tarixi görsün. 6 yaşa kim pulsuzdur bəlim və bilsin ki, bizim qələbəmiz bizə rahatlıqla başa gəlməyib. Bəli, biz qələbəmizi əldə etmək üçün 30 ilin həsrətinə son qoymaq üçün igidlərimiz, cəsur igidlərimiz canından keçiblər. Can. Bunlara bax. Körpələrimiz gəlir və çox sevinirəm ki, gəlib və buranı ziyarət etmiş olurlar. Bizlik bu qədər deyək, dostlar. Ümid edirəm ki, Qənimətlər Parkını bizimlə bərabər bu canlı yayım getdiyi müddət ərzində gəzmiş olduz, görmüş olduz. Amma gəlib əlbəttə gözlə görmək daha maraqlıdır, daha yaxşıdır. Odur ki, təklif edirəm sizə, həftə içərisində də olmasa, həftə sonları vaxtınız olsa gələ bilsəz, gəlin Hərbi Qənimətlər Parkına siz də baş çəkin. Və parkda da qeyd edeyim ki, gördüyünüz kimi bu ərazi üzrə bircə dəqiqə Hərbi Qənimətlər Parkı böyük bir ərazidir və ərazidə informasiya mərkəzi, suvenir satışı mərkəzi var, atıcı silahlardır, yerləşdirilib bayraq meydanıdır, videozal var, bayaq biz keçdik, kafe falan düşmənin müdafiə səddi var idi, hərbi texnikalar göstərilir. İskəndər M. Bak qeyd elədiyi kimi raket qalıqları da burada öz əksini tapır. Buyurun, gəlin Hərbi Qənimətlər Parkını siz də ziyarət etmiş olun və bu hissi, bu təəssüratı, bizim yaşadığımız bu qələbə təəssüratını burada da bir daha yaşayaraq şəhidlərimizə başsağlığı diləyin. Allah qazilərimizin can sağlığı versin, tezliklə şəfalarını tapsınlar yaralı olan qazilərimiz. Şəhidlərimizə isə Allahdan rəhmət diləyirik, ailələrinə səbir arzulayırıq. Hər birimizə göz aydınlığı vermiş olduq. Qarabağ Azərbaycandır dedi. Belə. Canlı yayımı saxlayıram. Kimi istəsə siz də göndərə bilərsiniz. Özünüzə yaxşı baxın. Sağlam olun, sağlam qalın və Azərbaycanımızla bərabər qalın.